Aziz dostlar, hürmetli cemaat, ben size ayrıca selamlıyorum. Buraya gelen her bir kişi, bütün tanrıyla ve bu tedbirin teşkilatçısı Azerbaycan Respublikası Medeniyet Nazirliği'ne hususi teşekkürümü bildiriyorum. Biz Azerbaycan'ın işgal altında olan arazilerimizdeki bir zamandan patlatıldığı devletten işgalar alınmış arazilerimiz. Tarih ve medeniyet nazirlerinin tebligatı ile meşgul. Yani bizim teşkilatımız Azerbaycan işgal altındaki arazilerindeki tarih ve medeniyet nazirlerinin tarih ve teşkilatı içtimai birliğidir. Yani bu bakımdan Azerbaycan Respublikası Prezidenti'nin gayri hükümet teşkilatları kurulmasına bir konu. Biz seninle teşekkür ediyoruz. Yine paramızı izleyelim ki bu şeylerle bize yaratılır. Biz bu filmi ortamdan yapabiliriz. Bizim işte ilginç ömrümüzün işgalla, yani Ermeni tecavüzüyle üst üste düştüğü bir zamanda bu antrenörün yeniden bilgiyete alınması Medeniyet Nazirliği için çok çetin bir mümkünsüz bir işidir. Şuradan olsun ki indi de oldukça, yani hemen çapımızlarla karşılaşır bu devlet kurumu. Ona göre ki indi de mina tehlikesi, Ermeni tehlikesi bedelden teşekkür ettim. Biz 6-8-200 metre vatandaşımız, 2 vatandaşımız mina belki patlayışı neticesinde havak olacağız. Ümumiyetle ben yukarı göre taraftan mersiydi, yani bu film hakkında size uzun uzadı danışıp, tarih danışıp, baş ağrıtma fikrim yoktu. Bu abidede baş vermiş ki Ermeni vandalizmini, deyim ki biz tezahürlerini size çatdırmak istedik. Yani bu filmin ilkin bakışı zamanı ben gerçi onun mütexəssislərinə təqdim etmişdim. Bu mütexəssislər içərisində Azərbaycan Memarlar İttifaqı sədri Elbay müəllim, Azərbaycan dini qurumlarla iş ilə dövlət komitəsinin keçmiş rəhbəri Rafiq müəllim Əliyev, deyək ki, bu filmə baxış keçirdilər çok yüksek təsiratları oldu. Elvan Məlim hatta bunu Azərbaycanda o bir vaxt aparılacak o istintak komissiyasına təqdim edəcəyim dedi. O dedi ki, yani bu film bizim əlimizdə Erməni vandalizminin ilk sübutlarından biridir. Bu abdiyə niyə görə müraciət elədi? Bu abdiyə ona görə müraciət elədi ki, Şovda təkli 17 məscid vardı. Bu 17 məsciddən cəmi 3-ünün forması qalır. Qalanları məmnuniyyətli Qarabağlıqa çevirdik. Bəzilərin çıxıntısı var. Yəni onun bir dəxası gələcəkdə nə olacağını göstərəcəkdir. Amma bu abidə deyək ki, formacanı özü qoyub saxlaya bilmişdir. Bu abidənin üzərində çox sayılı vandal hərəkətləri yol verilmişdir. Bu abidə ətrafında deyim ki, o qəbir başlarına sındırılmışdır. Və hətta deyim ki, bu abidə ermənilərin müşəhinə çevrilmişdir. Yəni, faktik olaraq, yəni sonra ermənilər həmin minarələri deyək ki, mən üzr istəyirəm ifadəmə görə ki, ben bunu işlədim. Deyək ki, kəbləri o minarələri nişan alıb vururdular. Yəni, o izləri, onların o izləri qalmışdır. Orada indiyə kimi də qalmışdır. Bundan sonra, bu işğaldan sonra ermənilər orada məskunlaşma apardılar və bu məscid uşaqların eylədiyi yerdə çevrildi. Yəni, bu heç bir dövlətdə bu cür vandallığa yol verilmir ki, uşaqların əyləncə yerinə çevrilsin və bu bir növ bunu ayaq yoluna çevirsinlər bu məscidin içindir, yenidir abidəni. Yəni, buna görə dönürlə getdilər. Bütün mənim bu danışdıqlarım faktik olaraq sizə nümayiş olunacaqdır. Həm burada siz onları görəcəksiniz. Amma məsələ burasındadır ki, bizim çalışdıqlarımız, işlədiyimiz, yəni bu günlər bir Faiq İsmailov olaraq mənim gördüyüm işlər, bu vandalizm aktlarını ortalığa çıxartmaq, Azərbaycanın mədəni irsinə vurulmuş zərərləri beynəlxalq müştəridə səsləndirməkdir. Yəni, bax, bu baxımdan, bugünkü gündə siz hər biriniz mənə dəstək olur. Bura gəldiniz, yəni burada iştirak edirsiniz. Yəni, buna belə bir tədbir deyil ki, biz burada uzun uzadı çıxışlar edək, məruzələr edək, saatlarla vaxtlamanın. Əsas məsələn, filmin nümayişi deyil, filmə də baxıcı edək, inşallah.
Ben Medeniyet Nazirliği yanında abdelerin korunması, muhafizesi, takması işleri üzere devlet hizmetinin nümayendesi burada daha çok ben hayç ederdik ki Filip'ten güman edilen ki o da baktıklı çünkü biz uzun müddetli karşılık davalarımız var. Yani o münasibetini bilgisi. Şüphesiz ki bugünkü bu bakacağımız film sizde ettiğiniz gibi Mahmut Bey özü özünde de medeniyet için tabii ki ileride işgal sürecinde olan süre dersinde bizim yani işgal altında olan arazilerinde olan medeni isimlerimizin tehdit olması ve onların bunlar bazı memur olan hemen abdelerin dünya işlemeti çarptırmasında bu cümle vahilerin olması çok vacibdi ve düşünürüm ki gelecekte bu vahiler ciddiyetle davamlı olacak ve biz tarafından da Medeniyet Naziri olarak müstükemetlerine kimi desteği lazımsa bir de üst tarafımızdan ödeyeceğiz. Şüphesiz ki ben kısa olarak bir mesela sizi bildiğiniz gibi bir de devlet hizmeti olarak Fatih belirtti. Sırf müstükemette faaliyet gösteren kurumlardan değil. Yani biz arazilerin işgalden azad olduktan sonra ilk temin arazilere gelen kurumlardan da bizim Medeniyet Naziri olmuştu. Şimdi Cenab-ı Prezident'in vakıf fermanı uygun olarak 2020 yıl içerisinde yani vakıf bir fermanı uygun olarak Hayat Nazirliğinde de monitoring grubu yazılmıştı ve biz tarafından hemen monitoring grubunun işçiler tarafından inşallah da olmuş arazilerde derhal monitoringlerine başlanmıştır. Oradaki olan abilerin ilkin muhafizesi ve emniyete başlamasına bağlı işlere başlanmıştı, aparmıştı. Bugüne dek yani biz tarafından artık 4 yıl sonra artık muhafizeye bakış geçirilmişti. Bunun ağırlığı bakış geçirdiği zaman yapmıştı muhafizeye başka olan abdeler açıklanmıştı. Ümrükte geri etmek isterdim ki şu anda da doğmuş arazilerde bizim ilkin araştırmalarımıza uygun olarak 2600'den abdeler mevcuttu ki bunlar da tercihcen biz tarafından yani monitoring raporu. Wi-Fi kumanda qeyd etdik. Qarşımıza gələn əsas problemlərdən biri bu yine təhlükəsizlik problemləridir ki, biz bu günləri onlarla günləri rastlaşırıq və bir çox halda monitoringimizin əngəlləyən səbəblərdən biri də məhz bu minalardan minalar olan hissələrdir. Çünki siz bilirsiniz ki, Qarabağ ərazisi qısaq dünyada ən mina baxımından günləri o bunlara baxmayaraq bir işimizi devam etdiririk ve iman edirəm ki inşallah dediğim gibi bu layihələr de bizim işimize öz tövbəsini verəcək ve ben bir daha olarak baykam sizi təbrik etmək istərdim ve uğurlar arz etmək istərdim deyə deyək ifadə etmək. Çok sağ olun, teşekkür ederim. Ben bu arada sözü yani benim donorum yani belə demək mümkündürsə yani uzun illər qayrı qarşılığımız bir insan Azərbaycanlara söz vermək istəyirəm. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyinin nümayəndəsi. Azərbaycan işğal olunmuş ərazilərində və mədəniyyət abidələrində təşkilat ictimai birliyi tədbirli geri layihə biz həmin layihələrimizin təqdimatında toplaşmışıq. Azərbaycan Respublikasının Prezident Administrasiyası və qeyri-hökumət təşkilatları agentliyinin birgə təşkilatçısı ilə ötən illə bu il ərzində işğaldan azad olunmuş ərazilərə səfərlər təşkil olunmuşdu və biz erməni vətəndaşlarının xüsusən də tarix meydana qalabilirləri ilə bağlı onların o cinayətləri ilə canlı şahid olunmuşdu və bütün qeyri-hökumət təşkilatları da ilə meydana nümayəndəsi qeyri-hökumət təşkilatları da və digər qurumların qadiri üzrə maddələr və qanunların canlı olaraq şahidi olmuşlar. Qadir müəllim, həyata keçirdiyiniz bu ailələr yeni məhsusdaşlaşmanı və biz əminik ki, həyata keçirdiyi bu ailələr uğurluq, zorluqdur və böyük əhəmiyyətdən filmin təqdimatını seyredəcək. Uğurlar. Thank you.
Məscid şəhərin mərkəzi meydanında öz əzəməti ilə daim diqqət çəkir. Yuxarı Gövhər Ağa məscidinin tikintisi 4 mərhələdə həyata keçirilir. 1-ci mərhələ Qarabağ xanlığının banisi Pənahəli xanın göstərişi ilə Qarabağ xan sarayı ilə paralel təxminən 1750-ci illərdə Qamışdan inşa edilir. 2-ci mərhələ İbrahim Xəlil xan hakimiyyətə gəldikdən sonra 1768-1769-cu illərdə Qamış məscid sökülərək yerində daşdan yeni məscid tikilir. 3-cü mərhələ 19-cu əsrin 1-ci yarısında Gövhər ağanın maddi dəstəyi ilə İbrahim Xəlil xanın yararsız hala düşmüş məscidinin yerində qoşa minarəli 3-cü məscidi inşa edilir. 4-cü mərhələ 1883-cü ildə Gövhər ağanın maddi vəsaiti hesabına tikilmiş 3-cü məscidin yerində Şuşanın 4-cü və sonuncu məscidi inşa edilib. Dövrümüzə yaxşı səviyyədə çatmış 4-cü məscidin memarı Qarabağda bir çox tikililərin müəllifi olan Kərbəlayı Səfixan Qarabağlıdır. Şuşada aşağı Gövhər Ağa məscidi, Ağdam Cümə məscidi və Bərdə İmamzadəsi ilə yanaşı yuxarı Gövhər Ağa məscidi də memarın ən yaxşı əsərləri sırasına daxildir. Yuxarı Gövhər Ağa məscidinin minarələrinin dekoru və məscid yaxınlığındakı mədrəsənin ikinci mərtəbəsində otaqlardan birinin divar rəsimləri Mir Möhsün Nəvvab tərəfindən işlənmişdir. Məscid özündən əvvəlki tikilinin inşaat oxlarını təkrarlayır. 4-cü məscid kompozisiya planlaşdırma və memarlıq bədii xüsusiyyətləri baxımından sələfindən kəskin şəkildə fərqlənir. Girişi Şah Bulaq məscidində olduğu kimi yarım dairəvi daş tarla həll edilmişdi. Eyvanın tarları üzərində Quran ayələri yazılıb, dekorativ lent icra olunub. Yuxarı Gövhər Ağa məscidinin dam örtüyünün orta hissəsində əsas ox boyunca yerləşən və mərkəzi nifin üstünü örtərək təxminən 5 metr diametrə malik olan iki günbəz fərqlənir. Kərpiclə bölünmüş minarələrin səthi qabarıq lentlərlə 3 hissiyə bölünmüş və rəngli daşlarla bəzədilmişdi. Məscidin ümumi ölçüləri planda 26.5x21.5 metrə bərabərdir. 4-cü məscid kompozisiya, planlaşdırma və memarlıq bədii xüsusiyyətləri baxımından sələfindən kəskin şəkildə fərqlənir. Yanındakı balkonlara, qadın bölümünə pilləkənlər yerləşdirilib.
Məscidin ibadət salonu 6 daş sütunla neflərə böldü. Yan bölümlər sivri tarbəndlə örtüldüyü halda ortadakı 2 kvadrat planlı hissə günbəzlə örtülür. Salonun interyeri 2 qat pəncərələrlə işıqlandırılır. Qarabağda bizim dağılmış və olan abidələrimizin də bu sərgiyə biz əlavə etməliyik və bir deyil də biz bu məsələ ilə məşğul olduq. Amma Faiq müəllim eyni zamanda elmi cəhətdən və bütün məlumatların olmasını düzdür. Mən indi elə qulaq asım ki, Sovet dönəmində heç o siyahıya alınma olmuyub da, mən belə başa düşdüm. Sovet dönəmində olmaması bu da təəccübləndirir ki, olmuyubdur. İndi aparılır, düzdür, böyük çətinliklər də olsa. Və ermənilərin bu filmdə ən maraqlı da o oldu ki, ermənilərin bilavasitə uşaqları, yəni hər bir yerdə, hər bir millətdə biz bilirik ki, əgər bu bir qəbirstanlıqdırsa, qəbirdaşlarından belə bir hərəkət eləmək, qeyri-mümkün olan şeydir. Qidələri görə çox belə biraz ikili standartlara orada göstərir özünü. Amma düşünürəm ki, biz necə şimdi başlamışıq, daha güclü olmalıyıq, daha güclü bu məsələləri qaldırmalıyıq, Faiq müəllim. Ayıncıya təşəkkür ki, deməli, belə bir maniyələri deməli, maliyyələşdirir. Düşünürəm ki, daha geniş etsək yaxşıdır bir. Çünki doğrudan da orada biz Ağdam'da da olduq, gördük nələr ediblər orada əməli başda o məcidin içərisində necə bir biabırçılıq və mollanın şəklini çəkirlər, ona uşaqlar oturur ya böyüklər oturur, nəsə güllə vururlar və s. Bizə yaratdığı şərait çərçivəsində yəni bilirsiniz ki, yəni Abdənin pasportu nədir? Ab kimliyinə tərcümə etmələri yazılmış. Abdənin pasportuna da əlavə bir şeylər yazılmalı deyil. Hər bir Abdənin qeydiyyət kitabı olmalıdır. Biz bunu Rus Pravoslav Kilsəsi, Şuşa Qazançı Rus Pravoslav Kilsəsindən hazırlamışıq. Yəni bu kilsəni hazırlanarkən, yəni bu qeydiyyət kitabında qeydiyyatı olmalıdır. Abdənin tarixi, onun başa gətirildiyi, gəldiyi hadisələr illər üzrə, yəni bundan sonraki, məsələn, 2023-cü ildə bu abidənin deyək ki, baxış keçirilib gəlib onun baxıcıları tərəfindən, yəni abidən mühafizəçiləri tərəfindən həmin qeydiyyat, bu ağ qeydiyyat yerində qeyd eləməli və şəkilini də buraya yapışdırmalıdır. Faiq müəllim, sizi təbrik edirəm. Sözün həqiqi mənasında gözəl bir xidmət göstərmişsiniz bu filmi yaratmaq. Mən qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinə də minnətdarım bildirəm ki, belə bir mühüm layihəni maliyyələşdirmək, maliyyələşdiriblər. Mədəniyyət Naziri ilə minnətdarımızı bildirik. Çox sağ olsunlar. Amma mən bir şeyi istəyərdim ki, yəqin ki, bu tərcüməsi haqqında danışmaq ehtiyacı yoxdur. Yəqin ki, bu dillərə tərcümə olunacaq, YouTube-da yerləşdiriləcək. Bu çox vacibdir. Alman dilinə də, Fransız dilinə də, İngiliz dilinə də, Rus dilinə də, hətta Ərəb dilinə də, yaxşı olan Fars dilinə də tərcümə olunsun, bu Farslar da baxsın bizim.
Orada ben indi burada dedim bilmiyorum kardeş etrazır adı ama ben hatırladım ki o mescidi uzun müddet müze için yadınızdadırsa fark etmez. Mescid bir müze için faaliyet gösterdi. Şuşa tarihi müzeyiydi ve hatta İbrahim Han'ın eleştiği taht orada nümayiş ettirilirdi. Uzun müddet müze için faaliyet gösterdi. Bir siz burada bir ince mesele var. Mesela bizim Ağdamar'ın Abdülhamid kendinde Şah İsmail Hatay'ın ordusunun, Seferi ordusunun serkendisi Dede Bey'in mezarı var. Sovyet dönemde şimdi benim atam o mezarı bana gösterenden sonra ben onu da Almanya'da okudum. Ve bildirdi ki benim atamı, yani atamın atası 1924 yılında evden hemen Dede Bey'e verilen ferman, Beyler Bey'in fermanı, onun evinden çıktığına göre gülleriyorlar. Ve ona göre korkur, biz onun hakkında şey diyemiyor. Yani dövler, Sovyet dövler. Bilseydi, bilse buranı şu müdiyer, onun mezarını buradan titrer. Gelecekte bizim onunla bağlayacağımız planlar var, başka sohbetti. Bu arada merak ediyoruz. Bu değinen fikre göre ben onu bildirdim ki, aynı zamanda o bazı farklar ki var, bugün siz açıkladınız onları. O farklar belki de o dövrede melum olsaydı, o mescid belki de yoktu. Sovyet dövründe belki de Ramblesar'dan çıkarmıştı. Ona göre de çok büyük tarihi bir iş görmüşsünüz. Götürelim. Çok teşekkür ederim. Bir de önümüzden de esas da uçurulan dolarım. Şuraya ilk seferim benim, bunları İslam'la projede istilahatla bağlı bir teşkilatlar yönelmiştim. 25. yılda ilk kere şurada oldu. Aslında da Bakı'dan Bakı'lı olsa da ancak ilk defa o Şuşalı ele hatırımda kaldı. Bu Şuşalı'nın gördüğüm o abideleri sonra ikinci ve kısmetli oldu. 92. yılda ilk dövüş yerinde Şuşalı'dan başladı. Yani bizler Şuşalı'dan sonra hem ağrı acımı yerimiz oldu hem de indi bugünkü günde gurur yerimizde o Şuşamız. Baş tacımızdı, Azerbaycan baş tacıdı. Yani o Şuşa'ya bir hükümet teşkilatı desteği agentliğinin rehberliğin tarafından teşkil olmuş turna bağlı ilk defa da Şuşa'ya 2021 yılı 12 sentyabrı'nda. Kaması var, maddiydi o. Yani o seyircinin de kenarlığı bir kalıbı. Hem şişek, hem de onu seferi kazanan gazetelerimizin bağlı. Sözüm oldu, inşallah sizinle görüşeli geldi Rada Hanım vasıtasıyla. Bizim gaziler o vakti disk hazırladılar. Adında koyduk talim olan Karabağ. Orada da onların Ermeniler, bütün Karabağ boyu şu an özünde de olan o vandalizmleri, teröristleri, o faşisti elediler bütün her bir taşın, çoğun bile bütün evlerin, her bir vehşililleri gösterilir orada. Tarihiyle, yazısıyla ki hansı esra aitti, hansı, yani dövüşten evvel olan vakti, dövüş vakti, dövüşten sonra da az miktarda o haradasa konaklar gelirdi şuraya gösterirler, hansı haradık konaklar, onları andı orada hep yolumuz. Onun sayesinde yerlerde bu gaziler, inşallah gaziler arzuları size takip edilir, çünkü onlar yolculuklar. Yani hazır olanlar sonra da önümüzün turlanmaları Teşekkür ederim. Sağ olun.